Deməli, o adam Azərbaycanın müstəqilliyi uğrunda böyük mübarizə aparıb, Fransada yaşayıb. Bir qrup jurnalistlərlə mənim Qarabağlıyam olub. Müəlliməm, özüm də Məhəmməd Əlimin haqqında çox yaxşı verilişlər hazırlayıb, təqdim eləmişəm. Bəli, tanıdım. Kim olur? İlk dəfə bayramımızı yəni yüksəldən oldu. Bir kərə, yəni, hətta söz olub. Bir kərə yüksələn bardaq, bir daha yəni. Bəzət məktəbdə müəllimlərdə vaxtında sizə testiz məlumatlar verir, yoxsa harada çoxumusun? Yox, müəllimlərimiz də verir, bardasın. Məhəmməd Əbin Rəsulzadə bizim Müsavat Partiyasının ilk yaradıcılarından olubdur. Gənclərimiz son zamanlar onun haqqında az məlumata malikdir. Siz də kimdir günahkar elə onlara öyrətmək? Elə onun günahkarlarının elə birincisi biz özümüzük ki, biz özümüz öyrənmirik, müəyyən şovlara, müəyyən lazım olmayan verilişlərə baxırıq. Amma əsl insanın həyat yoluna, onun yaratdıqlarına, fəaliyyətinə biz nəzər yetirmirik. Ən böyük günahı özümüzdə görürəm. Məhəmməd Rəsulzadə Azərbaycanın ilk suveren dövlətinin qurulmasının banisi olubdur. Baba, gənclər onun haqqında elə də çox məlumata malik deyirlər. Sizə günahkar kimdir bu hadisədə? Onun günahkar valideynlər və müəllimlər. Çünki onlar düzgün məlumat vermirlər uşaqlara. Uşaqlar indi kitab oxumaq istəmirlər. Kitabı çox oxumaq lazımdır. İnternetə girirlər, ancaq internetə başqa işlər üçün, başqa şeylərlə yaxşı məlumatlar toplamırlar. Məhəmməd Əmin Rəsulzadəni heç unutmaq olar. Azərbaycan Respublikasının banisi. Müstəqillik uğrunda ilk, yəni... Onun gördüyü işlər haqqında bir məlumatınız var. Gördüyü işlər barəsində 1918-ci ildə Azərbaycan Respublikasının qurulmasında çox böyük rol oldu. Bu gənclər onun haqqında elə də böyük məlumat, ümumiyyətlə oxumaq istəmirlər və ya danışmaq istəmirlər onun haqqında elə də çox. Yəni danışmırlar, faktorə görmürlər. Sizin səbəb nədir bilər? Səbəb yəqin tarix dərslərinə girməyiblər. Tarix dərslərini yaxşı oxumayıblar. Azərbaycan Demokratik Respublikasının yaradıcısının banisi. Son zamanlar insanlar onun haqqında elə də çox məlumatlar oxumurdu və ya onun haqqında danışmırdı. Yəni sizə buna səbəb nədir? Nə bilim, yəqin ki, yaddan çıxılmaqdır ya da tarixlə maraqlanmamaq başqa səbəb. Unutmanın səbəbi nədir? Yəsində çox. Sadəcə yaşayış tərzi hal-hazırki vəziyyət ola bilər. Başqa Azərbaycan Xalq Cümhuriyyətinin yaradıcısı olub. Bir kərə yüksələn bayraq, bir daha inməz. Son vaxtlar gənclər onun haqqında daha az məlumata malikdirlər. Sizcə səhvkar kimdir bu günahkar? Mən bu suala cavab vermək istəmirəm, çünki cavab verərəmsə, yəni çox sərt danışacağım. Buna səbəbkar, belə deyək də, qısası universitetlərimizdə və yaxud da məktəblərimizdə bu haqda danışılmamasıdır. Gənclərimiz bu haqda heç bir məlumat almırlar. Yəni buna tək səbəb budur. Başqa